tələbələrin transferi, yəni bir ixtisasdan digərinə və ya bir təhsil müəssisəsindən digərinə köçürülməsi ilə bağlı qərarlar qəbul olunub. Elm və Təhsil Nazirliyinin tələbələrin transferi ilə bağlı qanunda etdiyi dəyişikliklərə görə artıq tələbələrin köçürülməsi bir dəfə, yalnız yay tətilində həyata keçiriləcək. Attestatla xaricdə təhsil alıb, sonra transfer olmaq istəyənlər üçün isə şərtlər sərtləşib və mümkünsüz olub. Subbakalavrlar qəbul olduğu təhsil müəssisəsində öz ixtisasları üzrə yalnız əyani və vaxtda qiyabi şəkildə transferləri həyata keçirə bilər. Yəni subbakalavrların ali təhsil müəssisələrinin dəyişmə imkanı yoxdur və bu qanunda da öz əksini tapmışdır. Və həmçinin qeyd etdiyim kimi əgər tələbələr xaricdə təhsil alırlarsa və mütləq şəkildə Azərbaycana transfer olmaq istəyirlərsə, onlar bilans sertifikatlar verməlidirlər. Çünki qaydaya əsasən onlar SAT imtahanı, TOEFL, IELTS və digər imtahanlarda iştirakı ilə bağlı olan belə deyək, sənəd təqdim edərək Azərbaycanda təhsil müəssisəsində öz yeni ixtisaslarını oxuya bilərlər. Mövzunu şərh edən ekspert Vüsət Əzizov bildirir ki, yeni qaydalara görə həm də ixtisas dəyişmə ancaq eyni ixtisas qrupu daxilində aparılacaq. Son kursda təhsil alan və kəsri olan tələbələr isə transfer ola bilməz. Köçürülmə hüququ olan tələbənin isə transfer olmaq istədiyi ixtisas onun qəbul olduğu ildə topladığı bala bərabər və ya aşağı olmalıdır. Bir səbəbi təsdiq edən sənəd yükləməlidir. Məsələn, tələbə yaşayış yerini Bakıdan tutaq ki, rayona dəyişib, rayondakı təhsil müəssisəsinə transfer olmaq istəyirsə, yaşayış yerinə aid araş təqdim etməlidir. Yaxud da ki, xəstəliklə bağlı müraciət edirsə, xəstəliyin təsdiq edən sənəd olmalıdır və yaxud da ki, ailə vəziyyətinə qədər olaraq yeni ailə həyatı qrupsa, onunla bağlı müvafiq sənədləri yükləyərək transfer üçün müraciət edə bilər. Təbii ki, bu məsələ uzun bir prosedur çəkir. Təxminən 2 aya yaxın prosedur olur, araşdırma gedir və müvafiq olaraq Elm və Təhsil Nazirliyinin əməkdaşları həmin məlumatları yoxlayır. Daha uyğun olan namizədlər onların müraciətləri qəbul olunur və onlar artıq sentyabr ayından sistemdə göstərirlər ki, hansı şəxslər yeni ixtisaslara yaxud yeni ali təhsil müəssisələrinə köçürülmüşdür. Tələbə transferində magistratura pilləsində təhsil alanlar üçün də yeniliklər var. Belə ki, magistraturada təhsil alan tələbələrin ixtisas dəyişməsinə icazə verilmir. Magistratura səviyyəsində isə namizədlərin ixtisaslarını dəyişməyə icazə vermirlər. Yalnız öz ixtisasları üzrə başqa ali təhsil müəssisəsinə transfer oluna bilərlər və həmçinin 9 illik və 11 illik kollecilərdə də tələbələrin transferi həyata keçirilir. 11 illik ixtisas üzrə qəbul olan tələbələr, yəni kollecilərdə minimum 1 il oxuyandan sonra transfer üçün müraciət edə bilər, amma 9 illik bazadan qəbul olan tələbələr isə minimum 2 il təhsil aldıqdan sonra artıq transfer üçün müraciət edə bilər. Rahim Əkramoğlu, Elşad Heydərov, NTV Xəbər, Bakı.